Salam müəllimlər. Dünənki suallarımızdan biri də diaqramla bağlı bir sual idi. Diaqramla bağlı sualda deyir ki, aşağıdakı diaqramda məktəb kitabxanasında olan 4 növ kitabın sayı göstərilmişdir. Cədvəldə isə həmin kitabların işlək olmayan hissəsinin faizlə göstəricisi verilmişdir. Yuxarıdakı diaqram, aşağıdakı isə cədvəldir. Yuxarıda ümumi kitabların sayı verilib, 4 növ kitabdır. Hər növ kitabın da qarşısında kitabların sayı müəyyən olunmuşdur. Aşağıdakı cədvəldə isə həmin bu kitabların işlək olmayan hissəsinin faizlə göstəricisi verilmişdir. İndi bizdən nə istəyir? Bizdən istəyə bilər ki, kitabxanada işlək olmayan kitabların ümumi sayı neçədir? Bunu da deyə bilər. Amma bir-iki müəllimin dediyinə görə, yəni bilmirəm, indi onların dediklərinə nəzərən mən bu sualı tərtib edib hazırlamışam. Amma bəzi müəllimlər dedi ki, işlək olmayan kitabları soruşurdu, bəzi müəllimlər dedi ki, işlək olan kitabları soruşurdu. İndi biz bu izahda həm sizə işlək olanları necə tapırıq onları deyəcəm, həm də işlək olmayanları necə tapırıq onları. Gəlin baxaq. Deməli, dedektiv kitabları var, onun da sayı 140-dır və 140-ın aşağıda da göstərildiyi kimi cədvələ baxsanız, dedektiv kitabların sayı, yəni 15% işlək olmayanlardır. Yəni 140-ın 15%. 140-ın 15%-ni biz necə tapırdıq? Yazırıq bura dedektiv kitablar. Belə yazaq qısa şəkildə. Deməli, 140-ın 15%-ni birinci olaraq tapırıq. 140-ın 15%-ni tapmaq üçün həmin ədədi 15-ə vurub 100-ə bölməyimiz kifayətdir. Hər tərəfdən 0 silirik. 10-u 5-ə bölürəm 2, 15-i 5-ə bölürəm 3. 2 ilə də 14 ixtisar gedir. Neçə qalır? Burada 7 qalır. Deməli, 3-ü də 7-yə vururam 21. 21 kitab işlək olmayanlardır. Olmayanlar. Yazdım bura 21. Digər kitab elmi kitabdır. Bir dəqiqə qələmi biraz qalınlaşdırım. Digər kitab elmi kitablardır. Elmi kitablar isə sayı olaraq 120-dir. 120-nin 20%-i işlək olmayanlardır. Yəni 120-nin 20%-ni biz tapırıq. 100-ə böləndə hər tərəfdən 0 gedir. 12-ni də 2-yə vururuq 24. İşlək olmayanlar yenə də yazıram. Daha sonra macəra kitablarımız var. Macəra, biraz bunu balacalaşdırsaq. Aha. Macəra kitablarımızı yazaq. Sayı 100-dür. Onun da 25% elə 25-in özünə bərabərdir. 25 də işlək olmayanlardır. Macəra kitablarının işlək olmayanlar hissəsi 25-dir. Tarixi kitablar isə 60 dənədir və 60-ın 35%-i işlək olmayanlardır. Yazırıq bura 60-ın 35%. Necə tapırıq? 60 ilə 100-ü ixtisar aparıram 20-yə. 100-ü 20-yə böldüm 5. 60-ı 20-yə böldüm 3. Burada qalır 3. Nəsə yazanmadım. Aha, 35 ilə 5 ixtisar gedir 7. 3-ü də 7-yə vururam 21. Bu da işlək olmayanlardır. Bax, hər birinin işlək olmayan hissələrini yazdım. Yəni sayını yazdım. Dedektiv kitabından 21 dənəsi, yəni 140 ədəd kitabdan 21 ədədi işlək olmayanlardır. Elmi kitabdan 120 ədədindən 24 ədədi işlək olmayanlardır. Macəra kitablarından 100 ədədinin 25 dənəsi işlək olmayanlardır. Tarixi kitablardan isə 60 ədəddən 35%, yəni 21 ədədi işlək olmayanlardır. Gəlin ilk öncə ümumi kitabların sayını tapaq. Baxın, ümumi kitab nə qədərdir? 140, üstə gəlinsin 120, üstə gəlinsin 100, üstə gəlinsin 60. Bunları bir arada hər birini toplasam, bizə verəcək 420. Bu ümumi kitabların sayıdır. Bəs işlək olmayan kitabları saysam, dedektiv kitabı 21 dənə, elmi kitab 24 dənə, macəra kitabı 25 dənəsi, tarixi kitab isə 21 dənəsi işlək olmayan kitablardır. Bunları da toplasam verəcək 91. Əslində sualımızın cavabı 91-dir. Hal-hazırdakı sualımızın cavabı 91-dir. Amma dediyim kimi bir-iki müəllim düşüncələrini, dedikləri məlumatları nəzərə alsam əgər, dedi ki,
Kitabxanadakı işlək olan kitabların ümumi sayı neçədir müəllim? Elə soruşurdu. Elə soruşsa ümumi kitab sayından, yəni 420-dən çıxacam 91-ini, işlək olan kitabların sayını tapmış olacam. Bu da eləyir 329-a bərabər. Dediyim kimi, həm işlək olmayanları tapdıq, variantda da D variantı olmuş olur, həm də işlək olan kitabların sayını tapmış olduq. Belə əziz müəllimlər, əlimə sual keçdikcə, müəllimlərin yadına düşdükcə çəkib atıram. Əgər yararlıdırsa, abunə olub bəyənməyi unutmayın. Sağ olun.